hazırım. Baxışların hər şeydir, hər şeydir baxışların. Bir əl-əlvan dünyadır, rəngli şirin röyadır. Dünyalığı bilinməz, röyalığı görünməz. Sirdir, sehirdir valla, sənin baxışların. Günəşin otayında yamyaşıl bir adadır. Tül xəyallar içində süd rəngli bir odadır. Sonsuzluğa uzanan dərk olunmaz həvəsdir. Yalnız Tanrıya bəlli bir ofsunlu nəfəsdir. Sənin baxışların. Bu sərxoş dünyamızda ömrə düşən vaxt kimi, əriyən zaman kimi, ölçülməyən vaxt kimi, sehirli məkan olan 40-cı otaq kimi, məni güman içində, şirin duman içində, ümidlərə səsləyən sehirdir baxışların. Dəniz deyil çırpınır sahilə dalğasıyla. Tufandı, hayqırtıdı, seldi qasırğasıyla. Birdən bir aləmi sarsıdan kar sükutdu. Gah da sükutu pozan, həzin, nəğməli utdu. Baxıram bu nəğmədə özümə şadlığım var. Gah məni inkar edən özümə yadlığım var. Başdan başa təzaddı, təzadlı bir həyatdı. Sənin baxışların. Bu dünya geniş dünya, göyləri gümüş dünya, zərrəsi dumanıyla, atəşiylə oduyla, sevinci kədəriylə, tanışıyla yadıyla, mənim ilahi dünyam ram olmaz inadıyla, könlümün ilhamatı öz mələk qanadıyla, bilmirəm necə sığıb bu adicə gözlərə. Baxıram çox doğmadı, çox həzindir bu üzlər, baxıram əl yetməyən, Kainatdır bu gözlər, baxıram, sirdir, sehirdir valla, mənim sirli dünyamla, gözlərim birdir valla. Burada günəş başqadır, ay başqa görkəmdədir, burada dünyanın rəngi tamam başqa rəngdədir, bu təzadla, bu sirlə, əzəldir baxışların, bütün bənzətmələrə bənzərsiz olduğundan gözəldir baxışların. Mən inanmıram ömrün hardasa bitdiyinə, inanmıram taleyin əriyi bitdiyinə, inanmıram ruhların göylərə getdiyinə. Mən yox olsam bilirəm, bir işıq olacağım. Sehir adlı nur kimi gözünə dolacağım. Mən özün olacağım, mən gözün olacağım. Əbədi bir həyata qovuşacaq həyatım. Günəşin üzərinə hək olunacaq adım. Günəşə qovuşacaq bu hisslər, Bu baxışlar, gör nə gözəl dünya var, gör nə şirin röya var, sənin baxışlarında, sənin baxışlarında.